Bəli, 44 gündə biz ərazimizin bir çox hissəsini Qarabağda işğaldan azad elədik. Amma indiyə necən işğalda olan və hər birimizi ağrıdan bir çox sahələr də var. Bu barədə danışmırıq. Ya danışanda da belə epizodik. Tutaq ki, dəniz. Dənizimiz işğal olunub. Dəyərli izləyicilər, Kanal 13-ün efirindən sizləri salamlayıram. Efirdə mən Şamimin sizinləyəm. Qonağım isə yazıcı, kino dramaturq İldəniz Quliyevdir. İldəniz müəllim, xoş gördük sizi. Xoş gününüz olsun. Təşəkkür edirəm. İldəniz müəllim, vətən müharibəsinin bitməsindən artıq 2 ilə yaxın vaxt keçir. Ancaq qazilərin müharibə iştirakçılarının problemləri hələ də bitmək bilmir. Bilirsiniz ki, iyunun 2-sində bir qrup qazi və müharibə iştirakçısı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin qapısını sındıraraq nazirlikdə gərgin anlar yaşandı. Bu həm sosial şəbəkədə, həm də cəmiyyətdə çox etiraz doğurdu. Necə düşünürsünüz? Sizcə qazilərin, vətən müharibəsi iştirakçılarının problemlərini niyə həll etmirlər? Bu məqsədli şəkildə mi həyata keçirilir? Valla qazilərin o belə deyək də aha bənziyən, kök sötürməyə bənziyən son hərəkətləri hamı kimi mənə də ağrıtdı. Hamı kimi mən də əsəbləşdim, etiraz elədim. Hətta biz bir neçə veriliş də elədik öz vətən televiziyamızda. Qazilərə münasibət, mən sizin yadınıza salım, hətta birinci Qarabağ savaşından sonra da qənaətbəxş deyildi. Yadınızdadırsa bir dəfə əlil arabasında ayağı olmayan, demək, əlilləri zəlil gününə qoydular. Onlar öz etirazlarını bildirmək üçün küçüyə çıxdılar və elə o əlil arabasındaca əllərində o çəliklə hamısını vurdular, belə deyək, sürüyüb atdılar kənara. Onda geri hamımız siqnal verəydik ki, əlilə ən əsası qazilərə qarşı belə münasibət olmaz. Dövlət həmən qazilərin hesabına ayaq üstədir. Həmən qazilərin o yaraları hesabına indi biz yaşayırıq. Həmən şəhidlərin qanı hesabına qələbə bayramımızı demək qeyd eləyirik. O 44 günlük müharibənin hesabına bugün biz diz üstdən qalxıb qəddimizi düzəltdik. Qazilər bizim cəmiyyətin başının tacı olmalıdır. Bax, dediyiniz məmurlar bu adi həqiqəti anlamırlar. Deyim ki, bizim iqtisadi çətinliyimiz var. Deyim ki, neftin bareli demək nəzərdə tutulduğundan neçə dəfə aşağı düşüb və biz hamılıqla yenə də o 44 günlük müharibədə olduğu kimi çiyin-çiyinə olub dövlətə, hökumətə dəstək olmalıyıq. Belə deyil axı. Kifayət qədər Azərbaycanın gəliri var. Kifayət qədər dünya dövlətləri sırasında müəyyən irəliləyişlər olub, iqtisadi irəliləyişlərimiz olub. Yaxşı, bu nə münasibətdir? Bu təkcə hər hansı bir məmurun münasibəti deyil. Ümumiyyətlə, bu cəm halında Azərbaycan hökumətinin öz xilaskarlarına olan münasibətidir və bu ən azından başa düşülən deyil. Nə qədər qazimiz var ki? Belə götürəndə 10.000, 11.000 ya 12.000 qazi var. Onların problemini həll eləmək çətin deyil. Çətin olan iradə qoymaqdır ortaya. Bax, həmən o iradəsiz adamlar, bilirsiniz, mən burada bir haşiyə çıxıb onu deyim ki, ədalətlə ölkəni idarə eləyə bilməyənlər, belə deyim, hökmranlıq eləməyə üstünlüyü verdilər. Bu məsələdə də həmən bu hökmranlıq eləmək istəyi qazilərin məsələsində özün bariz şəkildə aşkarladı. Sən qapını niyə bağlayırsan bunların üzünə? O qapı sənin hesabı var.
Senin hesabına da bina var, ay Sosyal Müdafaa Nazirliği. Ay benim hürmetli hükümetim. Bir şehit olmuş 16-17 yaşında cavanın son sözleri yadıma düştü. Axırıncı sözü bu olur ki, Azerbaycan, benim Azerbaycanım. Eğer seni işgal eləsələr, sen sıxılıb-sıxılıb bir yumruq boyda qalsan, mən hazıram ki, sinəmi yarıb, ürək əvəzi sinəmdə gəzdirəm səni, Azərbaycan. 5 dəqiqədən sonra həmən demək, gənc övladımız tank altına özünü attı. Tankı məhv elədi, düşmən tankını. Sən bu cür adamlarla nə tər münasibət? Özü də biz görürük axı, sağdan, soldan korrupsiyanı. Ən aşağısı altından bir milyonlar çıxan, villaları olan, saysız hesabsız var dövləti, xaricdə, burada. Bu ayıb gətirən bir şey. Ayıb gətirən bir şeydir bizim hakimiyyətə. Mənim münasibətim budur. Eldəniz müəllim, bilirsiniz ki, bizim Qarabağ məsələsi hələ də tam şəkildə həll olunmayıb, 4 ayın işğal altındadır. Qazilərə, vətən müharibəsi iştirakçılarına bu cür münasibətdən sonra təkrar müharibə olarsa, bizim gənclərimiz bu münasibətdən sonra müharibədə əvvəlki, yəni 2020-ci ildə vətən müharibəsində göstərdikləri şücayəti göstərəcəklərmi? Yəni bu insanların ürəyinə, beyninə, emosiyasına ciddi zərbə vurmurmu bu cür məmur münasibəti? Məmur münasibəti hökumətin öz kasıb təbəqəsinə olan münasibəti, bütün bunlar o gənclərin vətənini sevməyinə, vətənini qorumağına, onun uğrunda şəhid getməyinə heç bir təsir eləməyəcək. Vətən həmən o vətəni qoruyanları incidənlərin deyil, o vətənini qoruyanlarındır. Onun üçün mən deyirəm də, yəni o birinci Qarabağ savaşındakı qazilərə münasibət, ondan sonra yadınızdadırsa bir qazinin tikdiyi bir daxmanı gəlib söktülər, bir 100 nəfər əli dəyənəkli, şirküt elədilər həmənə. Yenə də müharibəyə getdilər ki, çünki torpağın sevgisi hər hansı bir münasibətdən üstündür. Torpağa olan, vətənə olan, səmimi sidq ürəklə sevgi heç bir münasibətlə ölçülmür. Təbii, valideynlərə belə şeylər təsir edir ki, bəs mən oğul böyüdürəm, sənin münasibətin nədir? Amma həmən o valideyn yenə də, inanın ki, müharibə olsa, vətən təhlükədə olsa, yenə də uşaqlarını göndərəcəklər. Və dünən bir polkovniklə söhbət edirəm, birinci Qarabağ müharibə savaşının iştirakçısı. Deyir ki, vallah mənim ruhum deyir, uçunurdu ki, şəhid olmaq üçün. O vaxt hər birimiz, 44 günlük müharibədə hər birimiz şəhid olmaq üçün, belə deyim, az qala Allaha yalvarırdıq. Bugün də elə olacaq. Yəni, Allah eləməsin, elə bir situasiya yaransın, yenidən müharibə qızışsın. Düzdür, ermənilər indi revanşist hisslərlə alışıb yanırlar. Amma olsa yenə də İstənilən demək, o əziyyət verilən, dövlətin qapısı üzünə bağlanan insanlar yenə də gedəcəklər. Çünki vətən sevgisi, Allah sevgisi tamam başqa şeydir, qardaşım. Eldəniz müəllim, biraz keçmişə qayıtmaq istərdim. Sizin yaşınız ona imkan verir ki, fikirlərinizi qeyd edəsiniz. Sovet dövründə 2-ci Dünya Müharibəsinin iştirakçılarına münasibətlə indiki vətən müharibəsi iştirakçılarına məmur dövlət münasibətini müqayisə etmək mümkündürmü və müqayisə edəndə hansını daha üstün səviyyədə görürsünüz? 2-ci Dünya Müharibəsindən sonra əlbəttə çox böyük hörmət, izzət və qayğı göstərildi müharibə iştirakçılarına. O vaxt heç qazi demirdilər. Əlil olanlara böyük qayğı var idi. İndinin özündə də var. Bak, görürsünüz, yəni cəhd edirlər, hansısa yaşat fondu yaradırlar, nə bilim, cürbəcür fondlar yaradırlar. Sadəcə bunlar öz boyunlarına düşən vəzifəni yerinə yetirmirlər. Bilirsiniz niyə? Çünki o müharibədə bunların öz uşaqları iştirak eləməyib. Onu öz bədənləri ilə, dəriləri ilə hiss eləmirlər. Normal, əgər qoyulmuş, belə deyim,
sistemle yanaşılsaydı, hiçbir gazinin, hiçbir elinin, hiçbir şehit ailesinin indiki kadar problemi olmazdı. Burada hükümetin yanaşmasında, yani hükümetin zayıfliğinden gelir, hakimiyetin zayıfliğinden gelir ki, bu problemleri hallelemeli olan kurumlar saygısız yanaşırlar birçok hallarda. O mesele budur. Bir de öyle yeri düşmüşken. Böyle 44 günde biz arazimizin birçok hissesini Qarabağda işgaldan azad edildik. Ama indiye ne zaman işgalda olan ve her birimizi ağrıdan birçok sahalar da var. Bu bağda danışmırıq. Ya danışanda da böyle epizodik. Tutaq ki dəniz. Dənizimiz işgal olunur. Bəli. Mənim 2-3 bədii filmim, müəllif olduğum bədii film bütünlüyünə dəniz qırağında çəkilir. Özüm də dəniz qırağında yaşayırdım, o vaxt bilgiyədə. O gün gedmişəm ki, dənizə yaxınlaşmaq olmur. Dəniz işğal olunub. Kim işğal edib dənizimizi? Bu, Ali Başkomandan. Biz hamımız müharibə vaxtı çeyin-çeyinli olduq, onun yanında olduq. Və buradan fürsətdən istifadə edib, müraciət eləmək istəyirəm ki, dənizimizi də işğaldan azad eləsinlər. Kim işğal eləyəcək? Əlbəttə, harınlamış məmurlar əksərən olar. Heç bir normal insan dənizlə xalqın arasında hasar çəkməz. Söz gəlmişkən mən deyim, burada mən iki qat əziyyət çəkirəm. Çünki adım Eldənizdir. Bəli. Dəniz o tərəfdə qalıb, el bu tərəfdə. Daha çox təsir eləyir mənə. Tutaq ki, başqa sahələrə də baxaq. Baxırsan, istənilən klinikada, poliklinikada nə qədər xəstə çoxalıb? Bu nədən xəbər verir? Bəli. Nədən xəbər verir? Çoxalıb yox. Həndəsi silsilə ilə çoxalır da. Belə çıxır ki, həkimlər ya səriştəsizdirlər, ya da ki, xəstənin müalicəsindən daha çox, xəstənin daha çox olmasına maraqlıdırlar. Eləcə də dərman demək, mafiyası. Dərmanların komersiyonu, keyfiyyətsiz. Yəni, bunlar demirəm Qarabağ qədər, amma Qarabağdan az olmayan qədər problemlərdir ki, bunlar da işğaldadır. Çox şey demək olar. O qədər demək, dövlət idarəsi var ki, o qədər dövlət idarəsinin nəzdində olan belə deyək, komitələr, nə bilim, təşkilatlar var ki, onlar özü daha çox mütəşəkkil cinayətkarlarla məşğuldurlar. Benzin mafiyasından, dediyim dərman mafiyasından tutmuş, azaldan tutmuş. Nə qədər bizim problemlərimiz var ki, halbuki ölkə başçısı dəfələrlə deyib ki, məmurlar xalqın qulluğunda durmalıdırlar. Məmurlar oğurluq eləməməlidirlər, korrupsiyayla məşğul olmamalıdırlar, cəmaatı incitməməlidirlər. Demək, saygısızlık göstermemelidirler. Gazilere, şahid ailelerine hürmetle yanaşmalıdırlar. Bəs ne edirlər? Oğurluq edirlər. Saygısızlık gösterirler. Gazilerin ve danışdığımız gibi problemlerine, şahid ailelerin problemlerine barmaq arası baxırlar. Bu neden haber verir? Ya ölkə başçısı o tapşırığı verende özü səmimi deyil və yaxud o tapşırığı yerinə yetirənlər ölkə başçısını saymırlar. Bunun başqa adı yoxdur ki. Və bunlardan hamısı. İndi bu şey gedir. Bizim formula yarışları gedir. Fikir verirsiniz nə qədər əziyyət çəkəcəm ha. Demirəm ki lazım deyil. Əlbəttə bu cür yarışlar, beynəlxalq yarışlar hər bir ölkənin müəyyən imicini, hörmətini, nüfuzunu qaldırır dünyada. Beynəlxalq təşkilatlar qarşısında, dünya xalları qarşısında. Amma bunun da öz əndazəsi olmalıdır. Bu, bizdə keçirilən yarış demək olar ki, saqqal darağıdır. Yəni, elə bir ki, hər yarağımız düzəlib, qalıb bir saqqal darağı. Yəni, problemlər qalır, ancaq... Problemlər bir tərəfdə. Bakının özü, bir əldə iki qarpuz tuta bilməzsən, deyirlər. Üç qarpuz ümumiyyətlə olmaz. Nətər? Biz görürsən ki, bu qədər əziyyət çəkir xalq, bu yolların darısqallığı, demək, bu tıxaclar, dünən danışırdılar ki, tıxacda hamilə qadın uşaq gətirib dünyaya. Mən əminəm ki, bəlkə o tıxacda ürəyi tutub dünyasını dəyişən və yaxud çox pis vəziyyətə düşən insanlar da var.
sinir sistemleri hamını pozulub. Ya bunu eləyirsə, elə eləmək lazımdır ki. Yani bu, yenə də deyirəm, idarə eləmək əvəzinə, hökmranlıq eləməklə yox, idarə eləyin də. Ya bütün bunları mən ona görə deyirəm ki, Şamo, dəfələrlə demişəm, problem odur ki, onu həll eləmək mümkündür. Varsa həll eləməyə, cəhd eləmək lazımdır. Yox, həll eləmək istəmirsənsə, həll olunmursa faciəyə çevrilir. Bak, danışdığımız bu məsələlər həll olunmursa, hamısı bir-bir faciəyə çevriləcək, təəssüf ki. Bu cür gedişatla bu problemlərin altından çıxmaq mümkün olacaqmı, Eldəniz müəllim? Bunun üçün söz yox, siyasi iradə lazımdır. Tapşırıq və əli stola vurmaqdan əlavə o tapşırığı yerinə yetirmək. Mütləq şəkildə məmur öz işi ilə məşğul olmalıdır. Məmur anlamalıdır ki, bu xalqın hesabına yaşayır o. Bu adi həqiqəti dərk eləməsə, problemlər həll olunmayacaq. Ölkə batısı da dediyim kimi, əlin stola vurub tapşırdığı şeylərin axırına getməlidir. Başqa nə yolu var ki? Qurban olum Allaha ki, biz bu 44 günlük müharibədə böyük bir xəcalətdən qutardıq. İndi deyilən problemlər də həll olunsun. Digər işğal olunmuş, tutaq ki, bizim həyatımızın hissələri, onlar da azad olunsun. Onda əlbəttə ki, problemlərdən də uzaq olacaq biz. Eldəniz mən son olaraq bu Ukraynada gedən müharibəyə də yenə münasibətinizi öyrənmək istərdim. Hansı ki, bu müharibə 3-5 gün ərzində bəzi partoloqlar müharibə başlayanda qeyd edirlər ki, bitəcək. Göründüyü qədər artıq 4-cü aydır, müharibə davam edir. Bir yazısı olaraq öz pəncərənizdən baxanda bu proseslərin sonunu necə görürsünüz? Çünki əksər dünya liderləri müharibənin davam etməsində maraqlı olduğunu görürsünüz. Bilirsiniz, əvvəl o deyim ki, Putin qərar verəndə həmən gün müharibəni uduzmuşdur Rusiya. Başlamamışdan uduzmuşdur. Onlar anlamadılar ki, bu mən Ukraynada demək, orduda olmuşam o vaxt, SSRİ vaxtı. Və mən onları yaxşı tanıyıram. Onların da torpağı olan, vətən olan münasibətindən xəbərim var. Mən əmin idim ki, nə 3 günə, nə 13 günə, nə 23 günə, nə 33 günə, nə 3 ilə Rusiya qalib gələ bilməz. Baxmayaraq ki, bunun topu tüfəngi var, baxmayaraq ki, nə bilim, kütləvi surətdə belə deyək də, əskərləri tökü bura, müəyyən hissəni işğal eləyib. Amma əslində o mənəvi tərəfdən, indi də bir şahid olacaqsınız, bir həftəyə 10 gündən sonra Amerikadan o ağır çaplı, uzaq vuran silahlar gəlib çıxandan sonra artıq Ukrayna torpaqların böyük hissəsini azad etmək mərhələsinə keçəcək. Artıq siz demiş, 4-cü aydır. Ya mənim pəncərəmdən, ya digərinin pəncərəsindən bu aydın məsələdir ki, 3 günə biz oranı, hətta 3 saada deyən də var idi ki, biz belə eləyəcəyik. Demək, daş qayaya rast gəldi. Bir tərəfdə agresor, vandalcasına suveren bir ölkəni işğal eləmək səbəbsiz zatsız. Onlar səsləndirdikləri səbəb hamısı gülməli səbəblərdir. Rusiyanın nəzərdə tutam mən. Sən bir suveren ölkənin ərazisinə daxil ol və orada sivil əhalini sən gülləbaran elə minlərlə, 10 minlərlə insan, minlərlə körpə, günahsız körpəni sən qətlə yetir. Bunu sənə bağışlayarmı dünya? İndi siz deyirsiniz, davam eləməyin dünya liderləri. Çünki Avropa Birliyi, Amerika, çox belə yumruq kimi birləşərək qərara gəliblər ki, bu sanksiyalar öz yerində, amma mütləq Rusiya məğlub olmalıdır ki, bir də belə agresor, ilanvari agresor ortaya çıxmasın. Rusiyanın bu imperiya siyasətinə son qoymaq lazımdır. Ona görə bunlar sonraca gedəcəklər və elə hərbi tərəfdən də məğlub olmağı Rusiyanın labüddür. Çox sağ olun, Eldəniz müəllim, təşəkkür edirəm. Siz sağ olun.